uşaqlar keçən dəfə 9 nömrəli testi izah elədim qaldı 10 nömrəli testdən izah. Deməli verilib ki, Helen has got a coat, a scarf and a jacket. Deməli burada şəkil də verildi. Bu uşağın geyimləri, qış geyimləridir. Bu qış geyimlərinə sual etmək lazımdır. Yəni ümumi götürəndə nə sualını vermək olar? What? E, bu e, interrogativ e, e, sual cümləsini qurarkən də birinci e, sual əvəzliyi gəlir, sonra isə artıq ardıcıllıq və köməkçi feillər, e, xəbər, mübtəda və s. və ilə axır. Deməli, burada nə olacaq? Görürük ki, has ilə verilib. What has Helen got for cold weather? Cold weather nəyə görə? Çünki qış aylarıdır. E, qış aylarıdır. Mübtəda has ilə gotun arasında verilir. E, has nə qotun arasında have ilə qotun arasında həmişə və sual əvəzinəndən sonra ya have gəlir ya has gəlir. Deməli burada B variantıdır. Daha sonra his daughter is a teacher. Onun qızı müəllimdir. Ticə peşə deyəndə what sualı ilə nədir, nəcisdir, yəni kimdir deməyək, nədir, nəcisdir. Yəni what what is a, his daughter as What is his yeah, daughter? Yeah, onun qızı nəcisdir, nədir? C variantı. Uh, Jane and Kate are in the yard. Uh, Jane və Kate həyətdədirlər. Uh, İndi də yar haradadılar? Where? Where are Jane and Kate? C variantı. Nəyə görə are olur? Çünki Jane və Kate iki ədədi mübtəda var burda. Ona görə are-dan istifadə olunmalıdır. A bəndində isə are köməkçi feili verilmiyib. Sual əvəzinənsə köməkçi feil verilməlidir. Yəni 10 istə my country is also. Mənim ölkəm, mənim vətənim, yəni mənim ölkəm, mənim vətənim Azərbaycandır. Azərbaycanın adı xətt çəkilib. Yəni bu burada da sual verəndə what is your country olmalıdır. Your country you çünki yur sən deməkdir. Yo isə sənin deməkdir. Sənin ölcən, vətənin, yəni nədir, haradır? cavı Azərbaycanıdır. Cavab B. Daha sonra 14-ə bax. Aidan has got to score a hat-trick shots. Aidanın də yenə də bax, bayaqçı kimi sualdı bu da. What has Aidan Aidan what has I done got for sun visa. Nəyə görə sun visa şəklində diqqətlə baxın uşaqlar. Görürük ki, burada yay geyimləri verilib. Uh, yay geyimləri verilib. Uh, burada uh, deməli nə olacaq? What has I done got for sun visa? Deyər variantı. My friend's name is Leyla. Mənim dostumun adı Leyladır. Leyla adının altına xətcəkdim. Nədir? Uh, what is your friend's name? Sənin dostunun adı nədir? A variantı. Who is my uncle? O mənim dayımdır. A, dayımdır sözünün altında xətt çimdir. O mənim e, o kimdir? A, o, kimdir? A, o kimdir? Mənim dayımdır. Who is the woman? A, daha dorsuz uşaqlar. A, he is my uncle. A, o mənim dayımdır. Dayı sözünün altından xətt çəkilib. Sizin Ə bak burada A variantı ola bilməz. Çünki dayı sözünə e, su, e, sual verməliyik. Uncle sözünün mənası əmi, əmi, dayı, amdi də deyə bilərik, dayı da deyə bilərik. Is that woman your mother? Bu da ola bilməz. Who is the man with green eyes? Who is the woman with green eyes? Burada, yəni C-ni e, e, səciyyələndirərək sual vermək lazımdır. Yəni kimdir? ə yaşıl ə, göz ə, yaşıl ə gözlü adam kimdir? O mənim dayımdır. Yəni burada ümumi görünüşünə görə yaşıl gözlü adam kimdir? O mənim dayımdır. Yəni sualı belə qurmaq lazımdır. C variantıdır daha sonra. He has got a sofa and an armchair and a table. Burada da ə, bu avadanlıqları mebeldir, kreslodur, divandır, stoldur. Bunlara sual etmək lazımdır ki, bunların sualı nədir? What dər onun divanı, kressosu və stolu var. What has Tom got in his living room? E, deməli, has in arasında gəlir. Bax, bu mübtəda Tom has-la gotun arasında gəlir. Düzdür, in his living room. Living room qonaq otağı deməkdir, uşaqlar. What has? Sualvəzindən sonra da has gəlir. Deməli, burada B variantıdır. 18. It is in it is on the wall. O divar, divardadır. Divardadır. On, da də, üstündə. Da də, üstündə deməkdir. Üzərində deməkdir. Vol divardadır. O divardadır. Haradadır? Where? Where is the board? Where is the board? Bu ba, varianta baxanda tamamilə səhvdir. Cümlənin quruluşu səhvdir, uşaqlar. D variantı What color? What color did soruşur ki? Nə rəngdə olmasını soruşur. What is the board? dərləb hə nədir? Bax bu da düzgündür, amma burada D variantı doğru variantdır. Divardadır, haradadır lövhə? 19. This is woman is our teacher. This is a woman is our teacher. Uh, bu qadın bizim uh, müəllimdir. Bax, bizim müəllimdir sözün altına xətt çəkilib. Azərbaycan dilində olduğu üçün cümlədə, cümlə üzərində sual vermək lazımdır. Kimdir bizim müəllimdir? Kim sözün gecisi nədir? Who? Who is this woman? Partiyədə mən verilib. Söz ehtiyatınız yaxşı olmalıdır, uşaqlar. Baxın, bu cümləni quranda da, yəni ümumiyyətlə ingilsin söz ehtiyatı mühüm əhəmiyyət kəsb edir. Ya, yeah, who is this man? Bu səhvdir. Bu görürük ki, qadın e, woman lazımdır bizə e, sözü işlətmək lazımdır. Who is that woman ola bilməz. That o deməkdir, this bu deməkdir. Burada da yenə də sualda da this-dən istifadə olmalı. Who is this woman? Olmalıdır və ya da ola bilməz, çünki haradadır sual verilədi. Deməli, burada A variantıdır. 20-də it is 179. 79 79-dur. 79 yeah. Ə bax burada who are see bu ola bilməz. Kimdir onlar? What color is it? O nə rəngdədir? What number is it? Nömrə, nömrə soruşuza. Bax, deməli bu uyğundur C variantı. Nömrə? What uh, it is 7 to 9. What color is it all mass? What letter is it all mass? Nə o hansı hərfdir o? What letter? Hansı hərf? Nə hərfidir? Bax, bu deməkdir. Uh, deməli Bu e, bu e, mövzudan da bura qədər interaktivliyi yığınlaşdırdım uşaqlar.